Salam dostlar, bugünləri bu videoda sizlərə hal-hazırda Azərbaycanda da YouTube kanallarında və Spotify kimi və digər tətbiqlərdə ən çox dinlənilən videolardan biri olan podcast videolarını necə hazırlaya bilərik, bunu göstərəcəyəm. Podcastımızı Premiere Pro proqramında edit edəcəyik. Əslində mürəkkəb görünsə də düşünüləndən daha sadədir. Və bugünləri birlikdə Premiere Pro'da podcastı necə hazırlaya bilərik, buna baxacağıq. Həmçinin bu videoya baxdıqdan sonra artıq sizdə tutaq ki, öz dostlarınızla və yaxud da ki, hər hansı bir tanıdığınız biri ilə çəkdiyiniz videoları bu şəkildə hazırlayaraq yayımlaya biləcəksiniz. Əgər hazırsınızsa, indi keçək videomuza. İlk öncə Premiere Pro proqramımıza daxil oluruq. Premiere Pro proqramımıza daxil olduqdan sonra əgər bir fayl varsa, ona daxil oluruq və yaxud da yenisini yaradırıq. Mən Premiere Pro dərsləri adlı faylıma daxil oluram. İlk açılan işçi səhifəmə indi videolarımı çağırmalıyam. Import media hissəsinə daxil olub. İlk öncə podcastımızın birinci danışanını, daha sonra isə buradan ikinci danışanını buraya çağırıram. Və daha sonra videolarımızı edit eləmək üçün sekans yaratmalıyıq. Buradan sekans hissəsinə tıklayıb 4K videolar seçirəm. Çünki videolarım 4K formatda çəkilib. Gəlib ilk öncə birinci videomu buraya atıram. Daha sonra isə ikinci videomu buraya yerləşdirirəm. Əgər birinci videomuzu gizlətsək, görürük ki, ikinci videomuzun rəngi biraz daha tüntdür. Birincinə nisbətən, birincidə ağlar daha çoxdur. Görünüş kimi daha ağ fondu. Ona görə də burada temperaturu biraz azaltmalıyıq. Bunun isə səbəbi videoların çəkildiyi kameraların və lenslərin fərqli olmasıdır. Həmçinin işığın düşmə bucağı da burada fərqlidir. Bir tərəfə daha çox, bir tərəfə isə daha az düşür. Ona görə də videolarda belə fərq var. Bunu elədikdən sonra indi əsas bu iki videonun səsini bir-birinin üzərinə oturtdurmalıyıq. Hansı ki, bu haqda video daha öncəki dərs videolarımızın birində çəkmişəm. Bu iki videonu seçirəm və buradan sinxronizə hissəsinə tıklayıb OK vururam və gözləyirəm ki, videolarımın səsləri bir-birinin üzərinə otursun. Bu proses biraz vaxt ala bilər, çünki videolarımızın müddəti və keyfiyyəti uzundur. Ona görə də bu proses bitənə qədər biraz gözləyəcəyik. Prosesimiz bitdi. Bundan sonra gəlirəm videonun baş hissəsindən biraz kəsəcəyəm. Videonun çöldə qalan hissəsi bizə lazım olmayan hissədir. Ona görə o hissəni kəsib çıxartdım. Həmçinin sonuna da baxaq. Gördüyünüz kimi burada sonda bir video digərindən uzundur. Deməli, bu hissə də bizə lazım deyil. Buranı da seçib silirəm. Burada gördüyünüz kimi iki video və iki səs var. Bunun səbəbi isə çəkilən kameralardan birinə mikrofon yerləşdirməyimiz, digərinə isə mikrofon yerləşdirməməyimizdir. Yəni ki, səslərdən biri mikrofon səsidir, hansı ki biz onu istifadə edəcəyik. Digəri isə kameranın özünün qeydə aldığı səsdir. O səsi biz siləcəyik. Mən burada səs dalğalarından hansının mənə lazım olduğunu bilirəm. Bu səs dalğası mənə lazımlı olan səs dalğasıdır. Çünki gördüyünüz kimi bunun özü də iki hissədən ibarətdir və bunun üst hissəsi birinci mikrofon, alt hissəsi isə ikinci danışanımızın mikrofonunun səsidir. Ona görə bu səsi seçib buradan silirəm və yalnız mikrofonla yazılan səsi burada saxlamış oluram. İndi isə keçək bu danışanları bir-biri ilə necə əvəz edəcək, yəni edit zamanı və yaxud da video eksport olunduqdan sonra necə eləyək ki, bəzən bir tərəf, bəzən danışanda digər tərəf və bəzən də hər ikisini birlikdə görə bilək. Bunu eləmək üçün ilk öncə bu iki videonun ikisini də seçib alt düyməsini basılı saxlayaraq bir kopyasını yaradıram. Bunu elədikdən sonra isə biz bunu eləməyimə səbəb bu iki danışandan əlavə bir də bu iki danışanın birlikdə videosunu yaratmaqdır. Yəni bu səbəb ilə bunu elədim. Əgər onların birlikdə kadrını biz podcastda verməyəcəksə, o zaman bunu eləməsək də olardı. Effekt hissəsinə gəlirəm və burada crop effektini tapıram və hər iki videoya bu crop effektini atıram, hansı ki üstə kopyalamışdım. Birinci videoya gəlirəm üstə olana, sağdan və soldan 25% bunu crop elə, yəni kəs deyirəm. Və bunu kəsdikdən sonra burada motion hissəsində, position-dan bunu gətirib sağ küncə bu şəkildə yerləşdirirəm və həmçinin ikinci videoya daxil oluram. Bunu da eyni qaydada 25% sağdan və 25% soldan kəsdim. Və position-da bu hissəni də gətirib buraya yerləşdirəm. Gördüyünüz kimi bu hissədə mən bu iki videonu birlikdə eləmiş oldum və yəni istədiyim zaman bu iki danışanı birlikdə verə biləcəm. Bundan sonra bu iki videonu hansı ki kroplamışıq, bunları seçirik və nest deyirik. Nest ad verməsək də olar, versək də olar. Bu ikisinə nest dedikdən sonra altda qalan videoların da hər birini seçib nest halına gətiririk.
bu şəkildə. Bunların üçünü də fərqli-fərqli nestələdik və sonra bunların üçünü də seçib bir də ayrıca bir nest fayli yaradırıq və gördüyünüz kimi timeline-ımızda artıq sadəcə bir video və bir səs var. Bundan sonra isə bu videonun üzərinə sağ klik edib buradan multi kamera və enable seçimini edirik və gəlib bu hissədə toggle multi kamera view hissəsinə toxunmalıyıq. Əgər bu sizdə görünmürsə burada plus işarəsinə tıklayın və multi kameranı seçib buraya əlavə edin. Multi kameraya bir dəfə tıkladım. Gördüyünüz kimi burada 3 pəncərə açılıb və bu 3 pəncərənin hər biri mənə danışanları göstərir. Burada mən kim danışırsa onun görünməsini istəyirəm və bunu mausumda deyil, daha doğrusu klaviaturamda 1 2 3 ilə tənzimləyəcəm. Yəni 1 seçəndə birinci danışan, 2 seçəndə ikinci danışan, 3 seçəndə isə bu danışanların hər ikisini birlikdə ekranımda görmüş olacağam. Bunu eləmək üçün isə timeline-da probelə bir dəfə tıkladım. Hoş gördük. Necəsən dostum? İndi ikiyə tıklayıram, görürsünüz kimi ikinci danışana baxırıq. Birə tıkladım, birinci danışana baxdıq. Üçü tıkladım, gördüğünüz kimi hər ikisini eyni zamanda ekranda görürük. Gəlin başlayaq birinci olaraq, səmimiyyət nədir? Nə düşünürsən? Səmimiyyət? Bu şəkildə gördüyünüz kimi çox sadə şəkildə hər danışanı göstərmək üçün 1-2-3 düymələrindən istifadə edərək ona sözü ötürə bilirik və biz hər dəfə bunu tıklayanda kimi danışdırmaq istəyiriksə onu sağ tərəfdəki pəncərədə, yəni burada görmüş olacağıq. Digər pəncərədə, sol hissədə pəncərədə isə hər üç kameranı görürük və orada sarı çərçivə hansı videonun üzərindədirsə, deməli hal-hazırda da biz əsas ekranda videonu eksport edəndə o adamı görmüş olacağıq. Və biz hər dəfə probeli basıb saxlayanda, videomuzu saxlayanda gördüyünüz kimi burada cut, yəni ki, kəsim düşür və biz geri qayıdanda bu hissələrdə dəyişimi yenə də eləyə bilərik. Məsələn, hal-hazırda mən geri qayıtdım. Burada mənim sağ tərəfdə olan danışanım görünür. Əgər mən burada biri tıklasam, videonu ona ötürmüş olacam. Yəni, istədiyimiz zaman geriyə gedib qayıdaraq bunu tətbiq eləyə bilərik. İndi videonu müəyyən qədər edit eləməyə mən davam eləyəcəm. Əslində, elə bir ümumiyyətlə duyğudur ki, tək səmimiyyət sözü, məsələn, cəsurluq tək cəsurluqla ifadə olunur səmimiyyətdə, amma tək səmimiyyətlə ifadə olması biraz çox çətindir. Səmimiyyətin içərisində biraz doğruluq var, biraz dürüstlük var, biraz ədalət var, biraz mərhəmət var. Yəni, səmimiyyət bir neçə duyğuyla birləşəndə. Bu şəkildə gördüyünüz kimi yenə probeli tıkladım və bu şəkildə kəsimlərim düşdü. Və videonun sonuna qədər də biz belə davam edirik və sonda istədiyimiz kimi podcastımızı ala bilirik. Və son olaraq Ctrl-M eləyib buradan, yəni videomuz tam hazır olundan sonra eksport eləyəcəyik. Əgər sadəcə səsin eksport olmasını istəyiriksə, format hissəsindən daxil olub MP3-ü seçirik və harada bunu save eləyəcək, oranı seçərək eksport eləyə bilirik. Videomuzu həm video şəklində eksport eləyərək YouTube-a və yaxud da digər sosial media hesablarına yükləyə bilərik və yaxud da ki, MP3 kimi eləyib Spotify-a və yaxud da ki, digər dinləmə əplərinə yükləyərək podcastımızı yayınlaya bilərik. Ümid edirəm ki, bu video dostlar sizin üçün yararlı oldu. Qeyd edim ki, bu podcastın tam versiyasına 2 gün sonra yerləşdirdiyim linkə daxil olaraq oradan tam olaraq izləyə bilərsiniz. Əgər videonun faydalı olduğunu düşünürsünüzsə, o zaman dostlarınızla paylaşmağı və kanala abunə olmağı unutmayın. Gələn dərs videolarımızda görüşmək ümidi ilə salamat qalın.